Böyük Vətən müharibəsində öz canları hesabına Qarabağımızı azadlığa qovuşduran yiğidlərimizi sizə tanıtmaqda davam edirik. Bu dəfəki qəhrəmanımız Bəkirli Azad Rasimoğludur. Azad 1992-ci ildə sentyabrın 27-sində Bakıda anadan olub. O, Nərmanov rayonunda orta məktəbi bitirib. Daha sonra Memarlıq və İnşaat Universitetinin İnformasiya Texnologiyaları Sistemləri Mühəndisliyi ixtisasına qəbul olub. Universiteti bitirdikdən sonra isə həqiqi hərbi xidmətə çağrılıb. Geri qayıtdıqdan sonra isə Bakı metropolitenində işə düzəlib. Azad Tovuz hadisələrində Polad Həşimov şəhid olandan sonra könüllü şəkildə qeydiyyata yazılıb. Çünki General Polad Həşimov Azadın hərbi hissə komandiri olub. O, öz doğum günündə, sentyabrın 27-sində müharibənin ilk günlərində cəbhəyə yollanıb. Cəbrail və Füzuli uğrunda gedən döyüşlərdə iştirak edib və oktyabrın 21-də alnından snayperlə vurularaq şəhid olub. Məzarın nurlu olsun vətən oğlu. Şəhadətin mübarək. Mənim xəyallarım vardı. Mənim öz dünyam vardı. Mənim sevdiyim vardı. Mənim sevgilim vardı. Ama mən şəhid oldum. Yerim gözəldi. Tək ağlamam.